Əməkdar incisənət xadimi Zemfira Qafarovanın anadan olmasının 80 illiyinə həsr olunan tədbirdə musiqişünasın yeni nəşrdən çıxan Seçilmiş Məqalələr adlı kitabının təqdimatı keçirildi. Bu kitabda mənim son dövrdə yazılmış məqalələrim var. Əslində bu mənim 17-ci kitabımdır. Çox sevinirəm ki, bugünləri bura məni istəyənlər, mənim kollegalarım və mənim tələbələrim gəliblər. Demə, 80 yaş nahaq yaşamamışam, amma mən inana bilmirəm ki, mənim 80 yaşım var. Mən özümü 60 yaşında kimi hiss edirəm. Azərbaycan təsviri sənəti tarixində özünə məxsus yer tutan iki tanınmış rəssamın, Həsən Haqverdiyev və xalq rəssamı Güllü Mustafayevanın ailəsində dünyaya gələn Zemfira xanım, milli musiqimizin elmi və tənqidi fikrinin inkişafında, musiqişünas kadrların hazırlanmasında xüsusi rolu və böyük zəhməti var. Zemfira xanımın yaradıcılığı məni valehidir. Nədə ki, o vətənini sevir, vətənində olan çox belə mühüm hadisələr haqqında yazılar yazır. Tədbirdə görkəmli bəstəkarlar, ictimai xadimlər, musiqişünaslar və yubilyarın tələbələri iştirak edirdi. Çıxış edənlər Zemfira xanımın elmi, pedagoji fəaliyyətindən söz açaraq bildirdilər ki, o, Üzeyir Hacıbəyli irsinin sambalı tədqiqatçısı olmaqla yanaşı, eyni zamanda digər görkəmli bəstəkarların, Ramiz Mustafayevin, Tofiq Bakıxanovın, Şəfiqə Axundovanın, Hacı Xan Məmmədovun və bir çoxunun həyat və yaradıcılığını araşdırıb, dəyərli monografiyalar ərsəyə gətirib. O, musiqi ictimai xadimdir ki, uzun illər televiziya kanallarında verilişlər, silsilə verilişlər aparır. Başqa tərəfdən bu çox tanınmış müəllimdir. Uzun illər konservatoriyada dərs deyib, professorudur musiqi akademiyasının. Bundan başqa Zemfira xanım Bəstəkarlar İttifaqında çox böyük iş aparır. Ona görə ki, musiqi şunaslıq bölməsinin rəhbəridir və orada da kitablar, broşurlar, yeni işlər yaranmaqda çox böyük dəstək verir. 80 yaşı olur, amma o çox gəncdir. Ona görə ki, həmişə yaradıcılıq prosesindədir. Biz ona can sağlığı, uzun illər arzu edirik və həmişə bizimli olsun. Tədbirdə Köroğlu operasına həsr etdiyi kitaba görə Zemfira xanım Bəstəkarlar İttifaqı tərəfindən Üzeyir Hacıbəyli medalı ilə təltif olundu. Yubiley gecəsində tanınmış bəstəkarların əsərlərindən parçalar səsləndirildi.